Salam. Fermerin real dostuna baxırsınız. Bələdçiniz mənəm, Ruslan Zeynal. Qeyd edeyim ki, layihəmiz Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar, Kredit və İnkişaf Agentliyi, qısa desək, Akiyanın dəstəyinlə təqdim olunur. Əsas mövzuya keçməzdən əvvəl Aqro xəbərləri izləyək. Cari ildən etibarən elektron kənd təsərrüfatı informasiya sistemində toxum modulu fəaliyyətə başlayıb. Modulda toxumluq əkim bəyanlarının qəbulu, aprobasiyası, o cümlədən istehsal olunmuş toxumların sertifikatlaşması kimi proseslərin ayrı-ayrı mərhələləri elektronlaşdırılıb. Bununla da toxumçuluq fəaliyyəti ilə məşğul olan fermerlərə elektron kənd təsərrüfatı informasiya sistemində öz şəxsi elektron kabinetlərinə daxil olaraq toxumluq əkim bəyanları haqqında məlumatları əlavə etmə imkanı yaradılıb. Bu baxımdan toxumluq əkim prosesinin mərhələlərlə həyata keçirilməsi, müvafiq təsərrüfatların işlərinin həm şəffaf, həm də daha asan və səmərəli formada həyata keçirilməsinə şərait yaradır. Aqrar sahədə bu innovativ texnologiyaların tətbiqi, düzgün təhlillərin aparılmasına və tələbata uyğun toxum istehsalının təkmilləşdirilməsinə təkan verəcək. Qeyd edək ki, cari ilin məhsulu üçün 150-dən çox toxumçuluq təsərrüfatı tərəfindən 52 min hektar sahə üzrə payızlıq əkinlər barədə məlumatlar elektron kənd təsərrüfatı informasiya sisteminə daxil edilib və proses davam edir. Azərbaycanda dövlət dəstəyi ilə tətbiq edilən güzəşli aqrar sığorta mexanizmi çərçivəsində pambıq sahələrinin yeni mövsüm üçün sığortalanmasına başlanılıb. Aqrar sığorta fondundan verilən məlumata görə, aqrar sığorta pambıq sahəsini bütün əsas risklərdən qoruyur. Bura dolu, yanğın, zəlzələ, torpaq sürüşməsi, qasırğa, fırtına, sel və ya su basma, leysan, vəhşi heyvanların hücumu, bitki xəstəlikləri və zərərvericiləri, xüsusi təhlükəli ziyanvericilərin yayılması və hücumu, üçüncü şəxslərin hərəkətləri və s. aiddir. Aqrar sığorta qaydalarına əsasən, sığorta üçün hesablanan aqrar sığorta haqqının yarısını fermerlərə dəstək üçün dövlət ödəyir. Azərbaycanda çoxsaylı bölgələrdə əkilən pambıq bitkisi fermerlərə gəlir verməklə yanaşı, ölkəyə xaricdən böyük məbləğdə xarici valyutanın daxil olmasına dəstək verir. Pambıq sahəsinin sığortası üzrə sığorta haqqı ölkənin regionlarından asılı olaraq dəyişir. İstənilən halda fermer sığorta haqqının yalnız yarısını ödəyir. Fermerin real dostuna baxırsınız, əziz fermerlər, əziz tamaşaçılar. Bugün çox maraqlı bir mövzuya toxunacaq. İki qonağım olacaq. Əvvəlcə, birinci qonağımızı sizə təqdim etmək istəyirəm. Kənd Təsərrüfatı Nazirliyi Fermerlər, Asosiasiyalar və Kooperativlərlə İş Şöbəsinin Kooperativlərin İnkişafı Sektorunun müdürü İsrafil Həsənli buradadır. İsrafil müəllim, salamlayıram. Fermerlərin görüşünə xoş gəlmişsiniz. Çox sağ olun, dəvətiniz üçün təşəkkür edirəm, Ruslan müəllim. İstəyərdim ki, əvvəlcə sizlə bu sahədəki qanunvericiliklə bağlı danışaq. Yəni, konkret desək, kənd təsərrüfatı kooperativləri hansı qanunvericilik sənədlərinlə tənzimlənir? Əvvəlcə bu sualı cavablandırın, zəhmət olmasa. Deməli, Azərbaycan Respublikasında aqrar kooperasiyanın yeni dövrün tələblərinə uyğun olaraq modern inkişaf istiqamətində Cənab Prezident İlham Əliyev tərəfindən müəyyən olunmuş yeni strateji xəttin həyata keçirilməsi üçün dövlət tərəfindən məqsədyönlü tədbirlər həyata keçirilir. Bu tədbirlər içərisində ilk növbədə həmin bu sadaladığımız istiqamətdədir, yəni kooperativlərin inkişafı sahəsində ilk əsas məsələ qanunvericilik bazasının yaradılmasıdır. Belə ki, 14 iyun, dövlət başçısı tərəfindən 14 iyun 2016-cı ildə Kənd Təsərrüfatı Kooperasiyası haqqında Azərbaycan Respublikasının qanunu qəbul edilmişdir. Bu qanuna əsasən Kənd Təsərrüfatı Kooperasiyası dedikdə Kənd Təsərrüfatı məhsulları istehsalçıları tərəfindən öz tələbatlarını ödəmək məqsədi ilə həyata keçirilən müştərək fəaliyyət nəzərdə tutulur. Yəni ki, Kənd Təsərrüfatı istehsalçılarının könüllü birliyi Kənd Təsərrüfatı Kooperativi adlanır. Yəni bir neçə belə sadə dilə desək, fermerlər öz təsərrüfatlarını birləşdirirlər, özlərinə idarə etmə sistemi qururlar və bu daha belə deyək də progressiv inkişafa təkan verir. Sırf fermerlər və yaxud məhsul istehsalçıları öz gündəlik tələbatlarını da ödəmək üçün də birləşə bilərlər. Yəni istehsallarını artırmaq üçün, ixrac və istehsalı artırmaq üçün öz sırf könüllü və müştərək fəaliyyət əsasında formalaşan bir birlikdir kooperativlər. Kooperativlər özləri də qanunvericiliyə görə 3 yerə, 3 cür olur. İstehsal, istehlak və qarşı kooperativlər. İstehsal və istehlak kooperativləri. Bəli. Bunlar hansı ki, istehsal kooperativləri bildiyimiz kooperativlər
çoxlu təşkil edən kooperativlərdir bunlar. Sırf istehsal sahəsində məşğul olanlardır. İstehlak nisbətən xidmət tərəfidir ki, məsəl üçün orada emal, tədarük, satış, sığorta, kredit, təhsilat və digər xidmətlər var ki, sırf xidmət yönümlü bir kooperativlər sayılır. Sonuncu kooperativ isə qarşı kooperativlər. Yəni həm istehsal, həm istehlak kooperativlərindən söhbət gedir burada. Ölkəmizdə hansı daha çoxdur? Ölkəmizdə hazırda istehsal kooperativləri çoxdur, amma istehsal istehlak kooperativləri də günü-gündən artmaqdadır. Kənd təsərrüfatı sahəsində hələ ki istehlak sırf istehlak yönümlü bir kooperativ yaradılmayıbdır, amma inşallah gələcəkdə planlaşdırılır ki, hansısa bir xidmət sahəsi üzrə də bir dənə kooperativ yaradılsın. Neçə kooperativ var Azərbaycanda və onların artım dinamikası hansı formadadır? Hazırda 22 dənə artıq kooperativimiz mövcuddur və günü-gündən də kooperativləşmə bilirsiniz ki, artıq ölkədə yayğınlaşır, artmaqda gedir və çox ciddi maraq var. Bununla bağlı biz bir neçə istiqamətdə işlər aparırıq ki, birinci fermerlərin dəstək istiqamətlərindən biri hansı ki, məsul şəxslərdir ki, bu Cənab Nazirin əmri tərəfindən yaradılmış bir məsul şəxsdir. Kooperativlər işləri üzrə məsul şəxslərdir. Bu 50 rayon üzrə hər bir daim Dövlət Aqrar İnkişaf Mərkəzində ayrılmış kooperativ işləri məsul şəxslər var və onlar həftəlik olaraq bizim Nazirin müvafiq şöbəsinə öz hesabatlarını göndərirlər. Əlavə olaraq fermerlərin sırf kooperativlərlə bağlı bütün suallarını, müraciətlərini cavablandırırlar. Həmçinin həftəlik həmin hər kəs öz rayonu üzrə kəndlərə səfərlər edirlər və bu səfərlərdə təbliğat, maarifləndirmə işləri üzrə bu sırf kooperativləşmə istiqamətlər üzrə söhbətlər aparırlar, işlər aparırlar. Çox gözəl. Bilirsiniz, baxanlar da bilir, fermerlərimiz bilir ki, fermer soruşur rubrikası var. Gəlin o fermerin sizə olan sualını eşidək, siz cavablandırın, sonra biz davam edəcəyik. İlik 2017 MMC-nin rəhbəri Rəşidov Rövşən. Mənə bir sual maraqlıdır. Kooperativ təşkilatın yaranmasında üstünlüklər nədən ibarətdir? Gəlirlərin daha çox, xərcin daha az, həmçinin risklərin də bir neçə üzv arasında bölünməsidir. Digər məsələ dövriyyə vəsaitlərinin rasional və səmərəli şəkildə bölüşdürülməsidir. Üçüncü, kənd təsərrüfatı məhsullarının vahid mərkəzdən satın alınmasında kooperativlərin daha önəmli rol oynadığını göstərir. Dördüncüsü isə kənd təsərrüfatı kooperativlərinin sabit bazara və birlik kimi kredit qabiliyyətli hesab edildiyi üçün maliyyə çıxışlarına əl çatanlığı var. Bununla bağlı bir nümunə gətirmək istəyirəm. Misal üçün, artıq bir kooperativdə müəyyən qədər kifayət qədər 200-300 fermer cəmləşibsə də, bu bankdan kredit götürməsi üçün daha da kooperativ adında müraciət olunduğu üçün daha da sadələşmiş formada olacaqdır. Əlavə də bayaq qeyd etdiniz, 5% məsələsi var ki, fermerdən fərqli olaraq kooperativ kimi müraciət edəndə 5% kredit imkanlarından yararlana bilərlər. Bəli. Bax, bizə baxan tamaşaçılar üçün maraqlı, daha da maraqlı olsun deyə. Bax, bu kooperativləşmənin, bu fəlsəfənin də kənd təsərrüfatı kooperativlərinin üstünlüklərindən danışaq. Qeyd elədiniz, vurğuladınız. İstəyərdim daha detallı. Məsələn, bax, indi bizə baxan bir şəxs, bir fermer oturub kamera qarşısında, televizorda fermerin real dostuna baxır. Biz də onlara dost olmağa çalışırıq. Sual verə bilər ki, əminəm ki, bu sualı verir. Mən onun əvəzindən o sualı sizə vermək istəyirəm. Bax, kooperativ yaratdıq və yaxud da mən bir kooperativə qoşuldum fermer kimi. Elə mən, tutalım mən. Bunun üstünlüyü nədir? Bu mənə nə verəcək? İstehsal prosesində və yaxud da bu ixrac məsələlərində istəyərdim ki, detallı xırdalıqlarına qədər danışasınız. Buyurun. Mən istəyirəm ki, sizin sualınızı biraz da açıq formada izah eləməyə çalışayım. Aha. Hansı ki, birinci biz iki istiqamət götürək. Birinci fermerlərə kooperativləşmənin faydaları nədir? İkinci dövlət üçün bu kooperativləşmənin faydaları nədir? İlk olaraq fermerlər tərəfinə baxanda burada fermerlərin, yəni kənd təsərrüfatı məhsul istehsalının kooperativ təsərrüfatda birləşməsi, onların təsərrüfat maraqlarının qorunmasına, aqrar istehsalın səmərəliliyinin yüksəldilməsinə, rəqabət qabiliyyətinin məhsul istehsalına gətirib çıxardacaqdır. Məsəl üçün, torpaq və digər, məsələn, əmlakların birləşməsi şəklində bir neçə kooperativ üzvü öz təşəbbüs qruplarını, öz təşəbbüslərlə kooperativləşmədə birləşirlər. Bunlar birləşəndən sonra artıq burada risklər var. Hansı ki, kənd təsərrüfatı istehsalına məşğul olan hər bir fermerin riski var və bu risklər artıq bir nəfərin üzərində olmur. Bu artıq bir neçə nəfərin üzərində və risk burada azalır. Eyni formada gəlir də artır. Xərclər də həmçinin. Həmçinin xərclər də azalır. Yəni, misal üçün,
5 manatlıq şərt olaraq deyirəm, texnika, avadanlıq, hər hansı bir traktor və kombayn alınırsa, bu kooperativin arasında bölünür, düzdür? Bəli, bəli. Düz başa düşdüm? Bəli, ikinci üstün tərəfi də odur ki, siz düzgün qeyd elədiniz ki, orada həmçinin dediyiniz dövriyyə vəsaitləridir ki, dövriyyə vəsaitləri və ya kooperativin adına alınmış texnika ola bilər və ya hər hansı bir avadanlıq ola bilər. Bu rasional və səmərəli şəkildə bölüşdürülür. Bununla bağlı kifayət qədər qanunvericiliyin haqqında biz danışdıq, qanunverici sənədlər də var. Bu mülki məcəllələrin bəndlərində də bundan bağlı bölüşdürməklə bağlı müvafiq cümlələr qeyd olunur. Amma ədalətli şəkildə bölünür. Tam ədalətli şəkildə bölünür. Çünki burada idarə heyəti olur. İdarə heyəti əgər 50 nəfərdən azdırsa da idarə heyəti azdırsa da üzr istəyirəm sədr olur. Bu sədr tərəfindən illik və yaxud bilmirəm rüblük nizamnamədə necə qeyd olunubsa da kooperativ nizamnaməsinə uyğun o formada bölüşdürülür, bölgə aparılır. Yəni burada sırf ədalətli formada. Üçüncüsü burada satın almaya məsələsinə, yəni satışa məsələsinə toxunmaq istəyirəm. Burada kənd təsərrüfatı məhsulları vahid mərkəzdən artıq idarə olunduğu üçün artıq hər bir fermer yox, bir mərkəz, bütün fermerlər bir mərkəz adı altında birləşdiyi üçün satıb almada və satışlarda bu daha da sadələşir. Məsəl üçün kooperativin adından müraciət edirlər, bir de o fermerin adından. Bəli, bəli. Bunu demək istəyirsiniz. Həmçinin ola bilər ki, hansı bir kooperativin məhsulu ola bilər. Onu gələcəkdə kooperativ öz məhsulunu brendləşdirə bilər və bu məhsul brend adı altında xarici bazara çıxarıla bilər. Ki, hansı ki, biz artıq bu istiqamətdə işlər aparırıq. Nümunələr varmı belə, misal üçün? Aqrar Tədarük Təhsilat ASZ tərəfindən keçirilən kənddən şəhəri yarmarkasında ki, hansı ki, 13-19 mart tarixlərində keçirilmişdir. Qax rayonundakı Turazlı kəndində yerləşən Şambalı Arı Məhsulları İstehsal Kooperativi və Qəbələ rayonunun Kötüklü kəndində yerləşən Kənddən İstehsal İstehlak Kooperativinin məhsulları həmin yarmarkada nümayiş olunmuş, sertifikatla mükafatlandırılmışdır. Başqa digər üstünlükləri mən sadalamaq istəyirəm. Burada hansı ki, bu üstünlüklərdən digəri kənd təsərrüfatı istehsalçılarının, yəni kooperativ ətrafında birləşənlərin sabit bazara və kredit qabiliyyətli olduqları üçün bunların maliyyə imkanları, maliyyə çıxışlarının əl çatanlığı daha da sadələşir. Həmçinin zəruri aqrokimyəvi vasitələrdir, toxumların satın alınması zamanında güzəşli qiymətlərin tətbiqi və ixtisaslı kənd təsərrüfatı mütəxəssisləri və müasir standartlar və texnikaları təmin olunmaq imkanları düşünürəm ki, daha da sadələşir. Bu vaxtda hətta bu yaxınlarda sərəncam da oldu, səhv eləmirəmsə. Faizlərlə bağlı istəyirsiniz o rəqəmləri deyin, kooperativlərə xüsusi dövlət dəstəyi, ölkə rəhbərliyi və təbii ki, ölkə rəhbərliyin bu qərarlarının əsasən də Kənd Təsərrüfatı Nazirliyi tərəfindən bu icra olunur. O rəqəmləri də səsləndirə bilərsiniz. Yəni, bu böyük motivasiyadır, stimuldur həm də. Ümumiyyətlə, mən o məsələyə də gələcəm, o hissiyə də gələcəm. Ona kimi başqa dövlətin kooperativləri hansı formada dəstək tədbirləri var, onları da toxunmaq istəyirdim ki. Birincisi, bu hansı ki, bayaq da qeyd etdim, Kənd Təsərrüfatı Kooperativi haqqında qanunun 11-ci maddəsinə uyğun olaraq bir neçə formada dövlətin vəzifələri vardır kooperativlərə dəstək istiqamətlərində. Hansı ki, kənd təsərrüfatı kooperativi orta və orta ixtisas və ali təhsil mütəxəssislərinin yaradılması, elmi tədqiqat institutlarının əlaqələrinin, əməkdaşlıqların qurulması, kooperativlərin yaradılması və inkişaf üçün əlverişli şərait yaradılması, onların inkişaf və iqtisadi müstəqilliyini təmin olunması. Bu istiqamətlərdə 14 iyul 2017-ci tarixində Cənab Prezident tərəfindən Azərbaycan Respublikası Kənd Təsərrüfatı Kooperativinin inkişafına dair 2017-2022-ci illər üzrə dövlət proqramı qəbul olunmuşdu. Bu proqram üzrə biz hər il qarşımıza qoyulan, bayaq sadaladığım istiqamətlər üzrə qarşımıza qoyulan tapşırıqlara uyğun hesabatlar veririk və kooperativlərə burada qeyd olunan istiqamətlər üzrə dəstək tədbirlərimizi davam etdiririk. Bundan başqa 2019-cu il 27 iyun tarixli fərman da qeyd etmək istəyirəm ki, burada kənd təsərrüfatı məhsulları istehsalının subsidiyalaşdırılma qaydasına uyğun olaraq 50 hektardan çox torpaq sahəsində aparılan əkinə və çoxlu əkməyə görə kənd təsərrüfatı kooperativlərinə güzəşt olaraq 10% artırmaqla əkin subsidiyası tətbiq edilir. Əlavə 10% tətbiq edilir. Sırf təsərrüfat kooperativ adlandırıldığı üçün. Bundan başqa, indi siz dediyiniz məsələyə toxunmaq istəyirəm ki, eyni zamanda 1 fevral 2022-ci ildə Prezident İlham Əliyev tərəfindən kənd təsərrüfatına dövlət dəstəyinin və aqrar sahədə lizing fəaliyyətinin təşkilləşdirilməsi haqqında 2018-ci il 19 dekabr tarixli 413 nömrəli fərmanda dəyişik edilməsi barədə fərman imzalandı. Bu fərmanda da qeyd olunmuşdu ki, kənd təsərrüfatı kooperativlərinə veriləcək bütün növ kreditlər əvvəl 7% idi, artıq 5% salındı. 5% salındı. Bu da kooperativləri dəstək tədbirləri içərisində önəmli yer alır. Kooperativə daxil olan fermer istənilən vaxt oradan çıxa bilərmi?
Əgər istəyirsə təbii. Bəli. Kooperativ mən siz qısa öz payını çıxardıb götürüb öz payını onunla bağlı mülki məcəllədə bənddə var. Biz keçən verilişimizdə də onu qeyd etmişdik. Pay bölgüsü var. Ondan əlavə də ki kooperativ yaranan zaman hansı ki formalaşada təsis prosesində olan qanunverici sənədlərindən biri də kooperativin nizamnaməsidir. O da sırf kooperativin hüquqi sənədidir və orada da qeyd olunur ki, kooperativə üzv olan şəxs istənilən anda öz qoyduğu payından bir yerdə kooperativi tərk edə bilər. Burada da mənfəətin və bölüşdürülməsi qeyd olunubdur. Nazirin səhifəsində kifayət qədər kooperativlə bağlı məlumatlar var. İnformasiya var. Əlavə də dediyim kimi, hər bir Dövlət Aqrar İnkişaf Mərkəzinə məsul şəxslər var. Orada müraciət edə bilərlər. Bizim qaynar xəttə də müraciət edə bilərlər. Əlavə də olaraq bizim müvafiq şöbə var ki, bu kooperativlə inkişaf sektoru, o sektorda da əməkdaşlarına da müraciət oluna bilər fermerlərimiz. İsrafil müəllim, sizə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun ki, gəldiniz, maraqlı məsələləri bir daha xatırladıq. Düşünürəm ki, fermerlərimiz üçün də faydalı oldu. İşlərinizdə uğurlar. Sağ olun, çox sağ olun. Əziz dostlar, əziz fermerlər, biz kooperativlər mövzusunu təbii ki, davam etdirəcəyik. Bu sahədə real olaraq vəziyyət nə yerdədir? Kooperativlərin sədr müavinlərindən biri burada olacaq. Qubadan gəlib, birazdan az sonra ondan söhbət eləyəcəyik. Bizdən ayrılmayın. Qısa bir fasilə, sonra buradayıq. Biz davam edirik. Real TV-yə baxırsınız. Fermerin real dostu efirdədir. Əziz fermerlər, əziz tamaşaçılar, bugün maraqlı bir mövzuya toxunmuşuq. Fermer təsərrüfatında kooperativlərdən danışırıq. Bu kooperativ nədir, necə qurulur? Biraz bu haqda danışdıq. Əslində, verilişimizin əvvəlki hissəsində qonağımızla. İndi isə o kooperativdə fəaliyyət göstərən birbaşa bax, o işin içində olan bir şəxs Qubadan gəlib qonağımızdır. Xoş gəlib, səfa gətirib. Qızıl Alma Kənd Təsərrüfatı İstehsal İstehlak Kooperativi sədrinin müavini Qurban Musayev. Qurban müəllim, necəsiz? Xoş gəlmişsiniz. Çox sağ olun. Dəvətinizə görə sizə Real televiziyanın rəhbərliyinə minnətdarımı bildirirəm. Biz təşəkkür edirik. Uzaq bir məsafədən gəlmişsiniz. Xoşdur. Yaxşı eləyib gəlmişsiniz. Bax, istəyərdim ki, əvvəlcə söhbətimizi ondan başlayaq ki, biri var kənardan danışmaq, biri də var siz artıq kooperativin içindəsiniz. İllərdir fermer təsərrüfatında məşğulsunuz. Hələ buna da toxunacağım ki, ümumiyyətlə, Qurban müəllim neçə ildir fermer kimi fəaliyyət göstərir? Yeri gəlmişkən, neçə ildir fermerliyinlə, təsərrüfatla məşğulsunuz? Baş həkim, müdür, uzun müddət təsərrüfatda işləmişəm. Neçə ildir? Harca bir 30 il. Maşallah, 30 ildir təsərrüfatla məşğulsunuz. Bəli, bəli. Tınalı qonçuluq təsərrüfatı Respublikada ən iri qonçuluq təsərrüfatı idi. Bəs bu qızıl alma nədir? Yəni, niyə qızıl alma seçmişsiniz adını? Bəlkə Quba ilə bağlıdır, amma heyvandarlıq biraz təəccüblü gəldi açıqı. Qızıl alma kənd təsərrüfatı İstehsal İstehlak Kooperativi. Yəni, istəyərdim ki, bunun fəaliyyəti ilə bağlı məlumat verəsiniz. Necə oldu yaratdınız, necə oldu formalaşdınız, nə qədər fermer var sizin kooperativdə? Bizim qızıl alma kooperativi istehsal və istehsalat kooperatividir. 2019-cu ildən Kənd Təsərrüfatı Nazirliyinin dəstəyi ilə qoyunçuluq sahəsində fəaliyyət göstərmək üçün təsdiq olunmuşdur. Adına gəldikdə isə Qubanın rəmzi, Qubanın belə deyək də fəxri olan almanın rəmzinə görə qoymuşuq. 16 nəfər ailə. 16 ailə. Çalışır, demək bizim fermerdə, fermer təsərrüfatının üzvləridir. Sırf qoyunçuluqla məşğullar, eləmə? Sırf qoyunçuluqdur. Bizim kooperativdə yüksək məhsuldar ətlik və süllik heyvanlar xaricdən gətirilərək yetişdirilir. Hər hazırda təsərrüfatda Romanov, Asəf, Anarom, Zverblis cinsləri yetişdirilir. Bu heyvanların, demək, Asəf Türkiyədən götürülən, demək, İsrailli alimlərin çarpazlaşma üsulundan alınan heyvan növüdür. 2-4 litr süd, gündəlik ət artımı isə 250-300 qram təşkil edir. Çox yüksək məhsullar cinsidir. Zverblis isə gündəlik ət artımı 500 qrama yaxın. Qonçuluq çox ağır sahədir, çox zəhmət tələbli sahədir. Uzun müddət o sahədə işləmişəm. Yaxşı, sizin kooperativdə iş prosesi necə bölünür? Bax, biraz əvvəl də İsrafil müəllim ümumiyyətlə struktur haqqında məlumat verdi. Kooperativ yaradılanda bir neçə ailə, bir neçə fermer, sadə dildə desək, birləşirlər, bir nəfər sədr seçirlər.
Bu keçmişdə bir safxoz və kolxoz belə deyə strukturuna yaxında, amma ondan daha təbii ki daha müasir, daha üstün və daha demokratik. Bəli. Daha demokratik. Daha demokratik. Çünki o dövrdə safxoz və ya da kolxoz sədri belə deyə masanın üzərinə əlini vururdu və onun dediyi qanun uydusa, indi demokratik üsulla bu qaydalar mövcuddur, fəaliyyət istiqamətləri də bəlli olub, həm də qanunvericiliyi ilə bu hər şey tənzimlənir. Maraqlıdır, sizdə bu proses necədir? Bax, sədir, sədir müavini, fermer ailələri, iş prosesini necə qurmuşsunuz ki, işiniz yaxşı geçsin? Mənim o vaxt belə idi ki, bir nəfərin əmri ilə, imzası ilə hər şey həll olunurdu. Amma indi siz belə görmüşsünüz də, yeri gəlmişsiniz, yaşamışsınız. Bəli, bəli, mən işləmişəm o sayda. İndi belə deyil, indi kooperativ üzvlərinin ümumi yığıncağın qərarı ilə hamının fikri dinlənilib, ortaq məxrəcə gəlib iş görürük. Yalnız kooperativin inkişafı üçün, heyvanların sayının artırılması üçün, sağlam saxlanması üçün, yaxşı yemlənməsi üçün, bütün bunlar şərtdir. Hamı da bu sahədə təcrübəsi olan, təhsili olan mütəxəssislər var. Varınızdır siz? Bəli, var. Baytar həkimi var, bəsləyici var, mühasib var. Bunlar hamısı yeni yerli yerindədir. Çox gözəl. Bəli. Deməli, həm belə deyək də, qoyunların südündən, süd məhsullarından satışa çıxardırsınız, həm də eyni zamanda ətçili istiqaməti də vardır, düzdürmü? Daxili bazara işləyirsiniz, yoxsa xarici bazara ixrac edirsiniz? Hal-hazırda bizdə pendir istehsalı var, amma heyvanların satışı yoxdur. Bizə hələ 3 ildən sonra biz bu sahədə heyvanların alınması, yeni tövlələrin tikilməsi, infrastrukturun yaradılması ilə məşğuluq. Heyvanların satışı isə xarici bazar üçün, daxili bazar üçün nəzərdə tutulur. Bu, 3 ildən sonra olacaq. Məsələn, bizdə Romanov heyvanları, indi hər şey bazarın təklif, tələb təklifi ilə də. Məsələn, indi bu Azərbaycanda o heyvanların üzr üstünə bir bağlayacaq, bir ona soxuşaması, Romanovlar deyir, bunlar gedməz. Amma bizim türkiyəli dostlarımız var, onlar deyir ki, nə qədər saxlayırsınız, artırın, biz gəlib sizdən götürüb aparacaq. Hal-hazırda bizdə satış yoxdur. 3 ildən sonra olacaq. Hal-hazırda biz heyvanların baş sayının artırılması, onlardan sağlam bala almasın. Məsələn, bu il biz 150 qoyundan 90% həcmində bala almışıq. Təxminən 150 dəfədə artıb da belə deyək. Hə, də hərisi 135-140-a yaxında. Bu heyvanların çox nətərdir. 3 və daha çox bala verə bilirlər. Bu da çox maraqlı bir üsuldur. Qubada fermerin real dostuna baxırlar. Bəli, mən də baxıram. Nətər baxmıram. Bu kənd sərfahatı, mən minnətdarım ki, kənd sərfahatı haqqında sırf bir verilişdir. Bu verilişə baxmama, hansı da kənd sərfahatı mütəxəssisindən mütəxəssis deyil. Nə heyvan səxlən, heyvançı deyil. Təşəkkür edirik. Baxırıq. Buradan qubalılar da salamlayırıq. Bizim verilişimiz Azərbaycanın hər yerində, hətta xaricdə də izlənilir, tez-tezdə yazırlar və xüsusən də fermer soruşur rubrikasından bağlı deyirlər ki, bizim səsimizi, yəni fermerin səsini adiyyatı gələn şəxslərə, dövlət qurumlarının rəsmilərinə, eyni zamanda mütəxəssislərə çatdırdığınıza görə təşəkkür edirəm. Biz də təşəkkür edirik ki, bax, izləyirsiniz və daim nəzarətdə saxlayırsınız. Fermer soruşur rubrikası var. O rubrikada hər dəfə bir sual səsləndirilir. İndi bir sual da var. Gəlin görək, həmin fermer nə soruşur, nə öyrənmək istəyir, sonra cavablandıraq. Birlik 2017 təşkilatının həkimi Habil Qadəşov. Kooperativ olaraq heyvandarlıq sahəsində hansı mübarizə tədbirləri aparılır? Yeri gəlmişkən, elə heyvandarlıq sahəsidir. Bax, sizdə kooperativdə, sizdə qoyunçuluqdur. Hansı problemlər ortaya çıxır? Xəstəliklərmi deyəm və yaxud da otla, yemlənmə məsələlərindən bağlı bu problemləri necə aradan qaldırırsınız? Şükür Allaha ki, son illərdə ümumiyyətlə Azərbaycanda heç bir kütləvi yolxucu xəstəlik baş verməyib. Bu da Kənd Təsərrüfatı Nazirinin yaxşı işinin, Baytarıq Komitəsinin yaxşı işinin nəticəsidir. İndi tək-tək heyvanlarda xəstəlik var. Tədbirlər belə... Bu da qaçılmazdır. Tək-tək, o qaçılmayan bir şeydir. Bəli. Hansınsa qırşığa axsayır, hansınsa... Orada çox nüanslar var, çətin doğuşlar var. Yəni, bunlar təsərrüfat varsa, bunlar olan şeydir. Amma tədbirlərə qaldıqda
demek nəzərdə tutulan demek Azərbaycan dövləti tərəfindən pulsuz verilən tədbirlər var. Dabaq xəstəliyi, qarayara xəstəliyi. Bunlar planlar üzrə gedir bu işlər. Hər ayda, məsələn, bu ayda dabaq vurulmalıdır, vurulur. Qarayara vurulmalıdır, vurulur. Bundan əlavə, demək, yay aylarında heyvan yatağlarında, belə deyək, hər həftədə iki dəfə dezinfeksiya edilir. Heyvanlar ayrı-ayrılıqda tıxırxılanda çimizdirilir, vannalanır. Dehermentasiya işləri aparılır. Demək, fasilyoz, diktakalyoz, manizyoz xəstəliklərinə qarşı olaraq verilən dərmanlar var. Yəni, onlardan istifadə olunur. Bax, indi sizin kooperativə daxil olan fermer ailələri də 16 ailədir, deyəsən. Baxırlar, onlar da verilişə baxırlar 100%. O fermerlərlə münasibətlər necə qurulur? Yəni, o bölgü maraqlıdır da mənə. Bilirsiniz necə? Digər fermerlər də var ki, ola bilsin, onlar da fərdi olaraq fəaliyyət göstərirlər. Bəlkə inkişaf, bəlkə deyirəm, inkişaf eləyə bilmirlər. İstədikləri o məhsuldarlığı və nəticələri əldə eləyə bilmirlər. Fərqi yoxdur heyvandarlıqda və yaxud da bitkiçilikdə. Və onlar da bir korporativ ətrafında birləşmək istəyirlər. Onlara nə məsləhət görərdiniz? Sizdə bu iş necə qurulub? Bilirsiniz, belə bir şey var, bəlim. Fermer, əgər 5 nəfər, 10 nəfər bir yerdə onu yaradıbsa, bu adamların bir ideyası olmalıdır. Bir fikri, bir ideyası olmalıdır ki, təsərrüfatı dirçəltmək. Bu saat bizim kooperativlərin maliyyələşməsi, kooperativ üzvlərinin hesabınadır. İşlərin görülməsi də onların hesabınadır. İndi istəyirik ki, Allah imkan versə, kənd təsərrüfatı kreditini alaq, yeni binaların tikilməsi, yeni heyvanların alınması üçün daha çox iş görək. Fermerlərə qalandığım bir məsləhətim odur ki, qolunu çırmalayıb iş görmək lazımdır. Çox az danışmaq, çox işləmək. Danışmaq lazım deyil. Paltarını dəyiş, gəldin səhər, paltarını dəyiş, iş gör. Orada ay mən bunu eləmirəm, ay sən bunu elə, belə söhbət ola bilməz. Bizim o sədrimizdən tutmuş şahımız gələndə səhər paltarını götürüb, hərəmiz bir iş görürük. Bəli. Hərəmiz. Tək əldən səs çıxmaz. Hərə bir tərəfə dərdsə, no fermerdən bir şey olar, no fermadan. Bəli. İşləmək ancaq. Nəticədə də fermerin rifahı aqrar sahənin inkişafına... Nə qədər çox işləsə, o qədər çox qazanacaq. Tək ki, çox qazanın. Hə, bu acı həqiqətdir. İşləmək lazım. Çox qazanın. Tək ki, çoxlu işiniz olsun. Mən sizə təşəkkür edirəm. Allah razı olsun. Qurban müəllim, var olun. İşləriniz avanda olsun. Mən də deyirəm ki, siz nə yaxşı varsınız. Nə yaxşı bu veriliş var. Bizim də güvəndiyimiz yeganə bir veriliş isə budur. Bir də kənd təsərrüfatı naziriydi. Sizə minnətdaram, uzaq məsafəni gəlmişsiniz. Sizə uğurlar arzulayıram. Qızıl Alma Kənd Təsərrüfatı İstehsal İstehlak Korporasiyonun sədrinin müavini Qurban Musayev buradaydı. Dəyərli tamaşaçılar, hörmətli fermerlər, bax, bizim də əsas amalımız, məqsədimiz odur ki, bu verilişdə fermerə real dost olaq. Suallarınızı, hər hansı bir fikirlərinizi bizə yazıb göndərə bilərsiniz. Sosial mediyalarda bilirsiniz ki, verilişlərimiz yayımlanır. Yeri gəlmişkən bu verilişi televiziya vasitəsilə izləyirsiniz. Eyni zamanda həm Aqrar Kredit İnkişaf Agentliyi, həm Real TV, həm də Kənd Təsərrüfatı Nazirliyinin rəsmi Facebook səhifələrində də baxa bilərsiniz. Bizə bütün təkliflərinizi yazıb göndərə bilərsiniz. Bu həftəlik, bugünlük sağollaşırıq. Sizinlə mən idim Ruslan Zeynal. Gələn həftə eyni vaxtda görüşərik. Hələlik.